Xural qəzetinin baş redaktoru Əvəz Zeynalıya qarşı cinayət işi uydurmadır. Hakimiyyəti tənqid etdiyinə görə və onun gələcək fəaliyyətinə mani olmaq üçün edilib. Belə nəticəyə Zeynalının həbsini araşdıran jurnalistlərin preventiv cavab qrupunun aralıq hesabatında gəlinib. Hesabatda Zeynalının 2011-ci il oktyabrın 28-də saxlanması, istintaqla bağlı həbs müddətinin uzadılması əsaslı sayılır. Bununla bağlı vəkillərin verdiyi şikayətlərin Bakı Apellyasiya Məhkəməsində təmin edilmədiyi qeyd olunur. Baş redaktor həbsdə ikən 2012-ci il yanvarın 23-də Baltika Bakı MMC-nin baş direktoru tərəfindən qəzetin Nərmanov rayon məhkəməsinə verilərək 50 min manat cərimə olunması daha bir qanunsuz addım sayılıb. Qəzetin yoxlamalara cəlb edilməsi də araşdırılıb. Yoxlamaların qəzet təmsilçilərinin iştirakı olmadan aparıldığı aşkarlanıb. Qəbzlərin Zeynallıya şəxsən təqdim edilməsi redaktorun həbsdə olduğu vaxtlarda göstərildiyi üçün bunun yalan olduğu vurgulanıb. Təyin edilən cərimə məbləğləri ilə bağlı vəkillər İqtisadi Məhkəməyə şikayət veriblər. Bundan əlavə Zeynallıya qarşı 7251 manat məbləğində vergidən yayınma üzrə ittiham irəli sürülüb. Bu ittiham üzrə o 3 il müddətinə azadlıqdan və həmin müddətə jurnalist fəaliyyətindən məhrum edilə bilər. Çoxsaylı pozuntularla üzləşəcəyimizin fərqindəyik. Buna təəccüblənməyəcəyik. Ancaq biz hər halda mətbuat vasitəsilə yenə də hörmətli məhkəmə kollegiyasının diqqətinə çatdırmaq istəyirik ki, onların bugün nə qədər obyektiv olması ölkəmizdə olan çoxsaylı xarici nümayəndələrin, xarici jurnalistlərin diqqət mərkəzində olacaq və bununla Azərbaycanın formalaşmaqda olan imicinə müəyyən təsirlər olacaqdır və o məsuliyyəti mən çox istəyərdim ki, Hakimlər Kollegiyası öz üzərlərində hiss eləsinlər. Preventiv cavab qrupunun üzvü Turan Agentliyinin direktoru Mehman Əliyevin fikrincə, Əvəz Zeynallıya qarşı yeni ittiham ona görə irəli sürülüb ki, rüşvət almaq ittihamı boşa çıxıb. Qrupun araşdırması təsdiq edir ki, ona qarşı ittiham saxtalaşdırılıb. Məqsəd nəyin bahasına olursa olsun redaktoru azadlıqdan məhrum etmək, jurnalist fəaliyyətinə maneçilik törətmək, digər jurnalistləri qorxutmaqdır. Bu hesabat da təsdiq edir ki, və təsdiq olunacaq, məhkəmədə təsdiq olunacaq ki, onların bu qurduğu iş də necə ki birinci iş oldu, bu da məhkəmədə qondarma olması təsdiq olunacaq, mən 100% buna əminim. Qrupun rəhbəri Əfqan Muxtarlının sözlərinə görə Zeynallının həbsi qanun pozulmaqla həyata keçirilib və o faktiki olaraq oğurlanıb. Bundan əlavə Zeynallını qanunsuz olaraq həbsdə saxlayırlar. Belə ki, həbs müddəti bir ay öncə bitib. Xural qəzetinin nümayəndəsi Nizami Həsənli bildirib ki, müraciət etmələrinə baxmayaraq, Zeynallıya və Kürdəxanı təcridxanasında saxlanılan digər məhbuslara Avroviziya müsabiqəsinə baxmağa icazə verilmir. Preventiv cavab qrupunun araşdırmanı davam etdirmək, kobud qanun pozuntuları barədə yerli və beynəlxalq ictimaiyyəti məlumatlandırmaq niyyətindədir.